Bu misalımızda deyir ki, A-nın hansı müsbət qiymətdə funksiyanın törəməsi cüt funksiyadır. Əvvəlcə funksiyanın törəməsinə baxaq. F x bərabərdir. Açıq bir sabit ədəddir. X kubunun törəməsi 3x kvadrat eləyir. A kvadrat çıxdı 9 da sabit ədəddir. Deməli, x kvadratın da törəməsi 2x eləyir. 4-ün də törəməsi 0-dır. İndi bu funksiyanın törəməsi, bu funksiyanın cüt funksiya olmasını istəyir məndən. Cüt funksiya bilirəm ki, qüvvəti cüt olan funksiyalardır. Bizdə burada qüvvəti tək olan x-imiz var. Deməli, bu iştirak etməməlidir burada cüt olması üçün. Onda belə çıxır ki, x-in əmsalı 0 olmalıdır. Yəni 2 vurulsun a kvadratı çıx 9, mənfi 2 vurulsun a kvadratı çıx 9 bərabər 0 olmalıdır. Buradan alırıq ki, a kvadratı çıx 9 bərabər 0-a, a da bərabər a kvadrat bərabər 9, a da bərabərdir müsbət mənfi 3. A-nın hansı müsbət qiymətdə dediyinə görə cavab olur a bərabərdir 3. Əgər bu misalda deyir ki, toxunanlar paraleldir. Əgər toxunanlar paraleldirsə, bilir ki, toxunanlarda düz xətlərdir. Düz xətlərdə o vaxt paralel olur ki, iki düz xət bir-birinə. Onların k-sı bərabər olsun. Deməli, bizim hər iki toxunanımız paralel olması üçün onların k-ları eyni olmalıdır. Əgər f(x) funksiyasının x1 nöqtəsində seçilən toxunanın bucaq əmsalını tapmaq istəyirəmsə, k1 bərabərdir. Bilirəm ki, f(x) x1-dir, k2 bərabərdir, f(x) x2-dir. Deməli, bunlar bir-birinə olmalıdır, bərabər olmalıdır. Mən də buradan indi əvvəlcə f(x)'i tapıram. f(x) bərabərdir 3x kvadratı 3 qarşıya keçir, üst bir vayda azalır. X kvadratın törəməsi də 2x-dir. 2x 3-ün törəməsi də 0. İndi f(x) x1. x1'imiz də mənfi 1'dir. Yəni f(x) mənfi 1 bərabər olmalıdır f(x) x2-nin də yerinə 3 qoyuram. f(x) 3-ə. f(x) mənfi 1-i necə tapıram? Gətirəm x-ların yerinə mənfi 1 qoyuram. 3 vurulsun mənfi 1-in kvadratı müsbət 1. 2-nin də 2-nın da mənfi 1-ə vuranda çıx 2a. f(x) 3-ü tapıram. f(x) 3 bərabərdir. X-ların yerinə gətirib 3-ümüzü qoyuruq. 3 vurulsun 3-ün kvadratı 27. Üstəgəl 6a-ya. İndi hər iki k-larımız bərabər olmalıdır. Yəni 3 çıxı 2a bərabərdir 27 plus 6a-ya. Mənfi 8a bərabərdir 24-a. A da bərabərdir mənfi 3 qiymətində. Cavabımız olur A-nın mənfi 3 qiymətində.